Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugünkü videomda qışlıq yeməklərin yanında sevərək yeyilən qırmızı kələm turşusunu necə hazırlayıram onu sizinlə paylaşmaq istədim. Xırçıltılı, ləzzətli bir turşu alınır. İndi keçək hazırlanmasına. Turşunu hazırlamaq üçün bizə kələm, çuğundur, yer kökü, sarımsaq, acı biber, cəfəri, dəfnə yarpağı, bir də quru şüyüd lazım olacaq. Turşu üçün bərk kələm almışam. Kələm nə qədər bərk olarsa, onda turşu da çox yaxşı alınır. Kəsəndən sonra videoda göstərdiyim kimi nə çox nazik, nə çox qalın bir şəkildə bıçaqla doğrayıram. Siz öz zövqünüzə görə tərəvəzləri istədiyiniz kimi doğraya bilərsiniz. Kələmin hamısını doğrayandan sonra turşunu hazırlayacağım ləyənə yığıram. Yer kökündə qabını soyub, yuyandan sonra onu da belə naxışlı tərəvəz doğrayandan doğrayıram. Çuğunduru 3-4 yerə böləndən sonra onları da videoda göstərdiyim kimi uzun-sov şəkildə doğrayıram. Turşu üçün istifadə elədiyim ərzaqların ölçülərini videomun açıqlama bölümündə də qeyd eləyəcəm. Oradan da baxa bilərsiniz. Turşu üçün 2 ədəd acı biber doğrayıram, amma acı sevənlər daha çox əlavə eləyə bilər. Bir baş qabığını soyduğum sarımsağı da bıçaqla doğrayıram. Sarımsağı da istəyə görə bütöv də əlavə eləmək olar, amma mən xırda-xırda doğrayıram. Onda sarımsağın dadı turşuya daha yaxşı çıxır. Göyərtilərdən də bir iri dəstə cəfəri götürmüşəm. Onu da biraz iri şəkildə doğrayıram. Kələmi turşunu hazırlayacağım ləyənə yığmışam. Üzərinə çuğunduru, yer kökünü, doğradığım tərəvəzlərin hamısını, göyərtini də hamısını kələmin üstündən ləyənə yığıram. Turşunun daha da dadlı olması üçün bir xörək qaşığı qədər şüyüd qurusu əlavə eləyirəm. Dənə qara istiot, turşu duzu əlavə eləyirəm. 4 dolu xörək qaşığı, 1 xörək qaşığı şəkər tozu, 6-7 ədəd dəfnə yarpağı, 200 ml stəkanla yarım stəkan 100 ml üzüm sirkəsi əlavə eləyəndən sonra tərəvəzləri alt-üst eləyib qarışdırıram. Çox da əzmirəm, elə alt-üst eləyib qarışdırıram. Bu qaydada hazırlayandan sonra üstünə bir qab çevirirəm. 5-6 saat gözlədirəm. Axşamdan səhərə qalsa daha yaxşı olar. Onda tərəvəzlər həcmi azalır, suyun buraxır, bankaya da çox yığmaq olur. Artıq demək olar ki 6 saat keçib. Gördüyünüz kimi tərəvəzlər yeni başağı, həcmi azalıb, yetərincə də su buraxıb. Amma bu su ona bəs eləməyəcək. Yenə bankaya yığandan sonra duzlu su hazırlayıb üstünə əlavə eləyəcəm. Turşunu yığacağım bankanın içərisinə şüyüd qurusu, şüyüdün çətir hissəsindən qoyuram. Doğradığım tərəvəzlərdən bankaya yığıram. Biraz yığandan sonra üstündən taxta qaşıqla biraz sıxıram ki ortada çox boşluq qalmasın. Çox da bərk sıxıb əzmirəm. Tərəvəzləri çox sıxıb əzəndə onda suyu lint kimi olur. Banka dolana qədər eyni qaydada tərəvəzlərdən yığıb biraz sıxıb bankanı doldururam. Hazırladığım tərəvəzlərdən 1 ədəd 3 kiloluq banka, 1 ədəd də 1 kiloluq banka turşu alındı. Ləyəndə gördüyünüz kimi turşunun suyu qalıb. Suyu da bankaların üstünə əlavə eləyirəm. Çox hissəsini 3 kiloluq bankaya, az hissəsini də 1 kiloluq bankaya tökürəm. Tərəvəzlər susuz qalıb xarab olmasın deyə duzlu su hazırlayıram. 1 litr soyuq suya 2 xörək qaşığı yodsuz turşu duzu əlavə eləyib, duz əriyənə qədər qarışdırıram. Hazırladığım duzlu sudan bankaların üstünə əlavə eləyirəm.
Tərəvəzlər yenə öz suyunu hələ buraxacaq. Turşu maylananda yenə suyu artır. Ona görə tam da bankaları doldurmuram. Bu qaydada hazırlayıram. Turşunun üstü xarab olmasın deyə üstünə açıq olan hissəsinə cəfəri qoyub kapron qapağına bağlayıram. Az duzlu suyum qaldı. O da lazım olduqda turşu üçün istifadə edəcəm. Turşunu hazırlayıb sərin bir yerə qoyuram. 2 həftədən sonra artıq dadına baxmaq olar. 2 həftə bundan öncə hazırladığım turşudur. Artıq gəlib. Çox gözəl rəngi var. Eyni qaydada hazırlamışam. Çox gözəl turşu alınıb. Heç bir yumuşalma olmur. Suyu da ling olmur. Xırçıltılı, çox dadlı bir turşu alınır. Siz də hazırlayın. Xanımlarımız hər kəs öz bildiyi kimi hazırlayır. Bu üsul da yaxşıdır. Hazırlayacaq olan hər kəsə öncədən nuş olsun deyirəm. Videomu izlədikdən sonra bəyənməyi, dostlarınızla paylaşmağı, şərh bölümündə öz fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Sağ olun, yeni videolarda görüşənədək.